Azərbaycanda 620 mindən çox əlilliyi olan şəxs yaşayır və 2-ci Qarabağ müharibəsindən sonra əlilliyi olan şəxslərin sayı biraz da artıb. Amma bu ümumi qrupdan yalnız 5% işlə təmin olunub. Bu o deməkdir ki, ölkədə yaşayan əlilliyi olan şəxslərin 95% hal-hazırda işsizlikdən əziyyət çəkir. Azərbaycanda əlilliyi olan şəxslərin qarşılaşdığı bir çox problemlər var, amma bu problemlərin arasında ən kəskini və əlilliyi olan şəxslərə ən çox təsir edən məhz işsizlik problemidir. Ümumiyyətlə bütün dünyada araşdırmalar göstərir ki, əlilliyi olan şəxslərin arasında işsizlik və yoxsulluq digər qruplarla nisbətən daha çox yayılıb və birbaşa əlillik və yoxsulluq arasında əlaqə var. Azərbaycanda da bu belədir və ölkədə yaşayan əlilliyi olan şəxslər qeyri-mütənasib şəkildə bu problemdən əziyyət çəkirlər. Problemin yaranmasının arxasında bir çox səbəblər var. Baxmayaraq ki, ölkə qanunvericiliyində əlilliyi olan şəxslərin işlə təmin olunması və müxtəlif özünə məşğulluq imkanlarından bəhrələnməsi üçün qanunlar var, çərçivələr yaradılıb. Buna baxmayaraq əlilliyi olan şəxslər yenə də bu imkanlardan istifadə edə bilmirlər və işlə normal şəkildə təyin oluna bilmirlər. Statistikaya görə Azərbaycanda 620 mindən çox əlilliyi olan şəxs yaşayır və 2-ci Qarabağ müharibəsindən sonra əlilliyi olan şəxslərin sayı biraz da artıb. Amma bu ümumi qrupdan yalnız 5% işlə təmin olunub. Bu o deməkdir ki, ölkədə yaşayan əlilliyi olan şəxslərin 95% hal-hazırda işsizlikdən əziyyət çəkir və onların yeganə qazanc mənbəyi hökumətin verdiyi müəyyən təqaüdlər, pensiyalar, əlilliklə bağlı olan sosial ödənişlərdir. Təbii ki, bu məbləğ azdır. Əlilliyi olan şəxslərin bütün ehtiyaclarını qarşılaya bilmir və buna görə də onlar bir çox maliyyə problemlərindən əziyyət çəkirlər. Və ümumiyyətlə əlilliyi olan şəxslər işlə təmin olunanda da onların gördüyü işlər əsasən az maaşlı, daha az ixtisaslaşma tələb edən işlər olur və baxmayaraq ki, əlilliyi olan şəxslər bundan daha çox öz qabiliyyət və bacarıqlarına uyğun işlərlə məşğul ola bilərlər. 2021-ci ilin ilk 9 ayında 2600-dən çox əlilliyi olan şəxs rəsmi statistikaya görə işlə təmin olunub. Amma burada da bir problem var ki, həmin o insanların ancaq 400 nəfəri qadındır. Və biz buradan görə bilirik ki, əlilliyi olan qadınlar, əlilliyi olan kişilərlə müqayisədə daha çox işsizlik problemi ilə qarşılaşırlar və ümumiyyətlə 620 min nəfərin arasından ancaq 2500-2600 nəfəri bu işlə təmin oluna bilib. Əlilliyi olan şəxslərin işlə təmin olunması Məşğulluq Agentliyi tərəfindən və digər qurumlar tərəfindən 2005-ci ildə qəbul olunan əlilliyi olan şəxslər üçün və sosial həssas qruplara aid olan insanlar üçün kvota sisteminin tətbiq edilməsinə bağlı qanundur və burada qeyd olunub ki, minimum 25 nəfər işçisi olan təşkilatlar, qurumlar ən azı bir nəfər əlilliyi olan şəxs işə götürməlidirlər və işçilərin sayı artdıqca, qurumun ölçüsü artdıqca qəbul olunan işçilərin, əlilliyi olan işçilərin sayı da buna uyğun şəkildə artır. Amma bu ilə bağlı bir çox problemlər var və ümumiyyətlə ölkədə əlilliyi olan şəxslərin işlə təmin olunması ilə bağlı olan yaranan problemlərin iki əsas səbəbi var. Birincisi, qanunvericilikdə olan boşluqlardır. İkincisi, işə götürənlər tərəfindən əlilliklə bağlı yaranan deyək ki, bu neqativ fikirlər və infrastrukturla bağlı olan problemlərdir. Qanunvericilikdə olan boşluqlar ondan ibarətdir ki, həmin bu kvotalar haqqında qanunda baxmayaraq ki, göstərilir əlilliyi olan şəxslər necə işlə təmin olmalıdır, nə qədər, hansı sayda, hansı deyək ki, bu indikatorlara uyğun müəssisələr olaraq qəbul etməlidir. Bu qanun dövlət orqanlarına, yerli və mərkəzi seçkili orqanları və elm və təhsil müəssisələrinə şamil edilmir. Və həmin qanunla bağlı yaranan bütün tələblərin həyata keçirilməsinin xərci məhz həmin bu işə götürənlərin bu кейsdə sahibkarların boynuna düşür. Və belə olanda sahibkarlar əlilliyi olan şəxsləri işə götürmək istəmirlər, çünki onların ilk növbədə qeyd etdiyim kimi sahibkarlarda əlilliyi olan şəxslərin bacarıqları ilə bağlı şübhələr var. Onlar bilmirlər ki, əlilliyi olan işçilər nə qədər iş görə bilərlər, nə qədər yaxşı iş görə bilərlər və s. Çünki onlarda ümumiyyətlə belə bir, həm də qanunun özündə də bu özünə əks olunub ki, qanun yazılanda da, qəbul olunanda da həmin insanlar fikirləşmirdilər ki, əlilliyi olan şəxslər deyək ki, elm və təhsil müəssisələrinə hansı töhfə verə bilərlər, dövlət orqanlarına hansı töhfə verə bilərlər. Buna görə də onları oradan çıxartmışlar. Bu o deməkdir ki, bu gün Azərbaycan dövlət büdcəsindən maliyyələşən təşkilatlarda bu qanun tətbiq olunmur və əlilliyi olan şəxslər orada məcburi şəkildə işlə düzəldilə bilmirlər. Halbuki Məşğulluq Agentliyi bu insanları ora göndərə bilərdi və əlilliyi olan şəxslər dövlət qurumlarında da işlə təmin oluna bilərdilər, yerli və mərkəzi seçkili orqanlarda da işlə təmin oluna bilərdilər, elm və təhsil müəssisələrində də. Bunun gətirdiyi əsas nəticələrdən biri odur ki, dövlət qurumlarında əlilliyi olan şəxslər işləməyəndə həmin dövlət qurumlarının fəaliyyəti zamanı
qəbul elədikləri proqramlar, hansısa bir qanunvericiliklə bağlı yeni bir fəaliyyətin həyata keçirilməsi zamanı müzakirələrdə əlilliyi olan şəxslər iştirak eləmirlər. Onların bundan xəbəri olmur. Əgər burada bir əlilliyi olan şəxs işləsəydi, əlilliyi olan şəxsləri təsir edən bir qanun qəbul olunanda ya da hansısa bir fəaliyyət həyata keçiriləndə əlilliyi olan şəxslər orada öz fikirlərini bildirə bilərdilər. Və əlilliyi olan şəxslə birlikdə işləyən, deyək ki, həmin bu dövlət qulluqçusu bu cür proqram həyata keçəndə onlar da nəzərə alardı. Çünki onlar birbaşa görəsiydilər ki, əlilliyi olan şəxslər cəmiyyətə nə qədər töhfə verə bilirlər və bu qanunlardan, bu proqramlardan onların kənarda qalması nə dərəcədə pisdir. Bugün bu yoxdur. İkincisi, əlilliyi olan şəxslərin dövlət müəssisələrində işlə təmin olunması məcburiyyəti bütün dövlət müəssisələrində əlilliyi olan şəxslər üçün ağlabatan uyğunlaşdırmaya əsasən müəssərliyin təmin olunmasına bir şərait yaradasıydı. Bugün o da burada yoxdur. Yəni burada insanlar işlədiyinə görə məcburi şəkildə indi ölkəmizdə müəyyən yerlərdə əlilliyi olan şəxslər işləyirlər. 5% adam və onların işlədiyi yerlərdə artıq məcburi şəkildə onlar üçün uyğun şərait qurulub. Çünki insanlar, işçilər bu müəssisəyə daxil ola bilməlidirlər. Bu problem həm də digər bütün deyək ki, özəl müəssisələrə də aiddir və əlilliyi olan şəxslərin işlə təmin oluna bilməməsinin əsas səbəblərindən biri də budur. Baxmayaraq ki, sahibkar əlilliyi olan şəxsi işə götürmək istəyər, həmin müəssisədə, obyektdə deyək ki, rampaların olmaması, arabalar üçün və ya digər əlilliyin yaratdığı çətinliklərin qarşısını almaq üçün, rahatlaşdırmaq üçün bu şəraitin olmaması əlilliyi olan insanların burada işləməsinin qarşısını alır. Və bugün biz işlədiyimiz benefisiarların böyük əksəriyyətindən bunu eşidirik ki, onlar həyatlarının hansısa bir nöqtəsində işlə təmin olmağa yaxınlaşıblar, amma sırf bu müəssərlik probleminə görə gedib həmin yerdə işləyə bilməyiblər. Hansı ki, əsas problemlərdən biri də budur. Bu keçmiş köhnə bir qanundur və bu dəyişdirilməlidir. Və burada həm də dövlət müəssisələri, həm də qeyd elədiyim kimi seçkili və elm və təhsil müəssisələri aid olmalıdır ki, əlilliyi olan şəxslər burada işləyə bilsinlər. Elm və təhsil müəssisələrində əlilliyi olan şəxslərin işləməsi həm də orada təhsil alan, əlilliyi olan tələbələrin də iştirak eləməsini artıracaq. Çünki qeyd elədiyim kimi orada müəyyən şərait yaradılması üçün tələbat yaranacaq. Həm də əlilliyi olan şəxslər işlədikləri yerlərdə inklüziv təhsillə bağlı bu proqramlara öz töhfələrini verə bilərlər və daha effektiv əlilliyi olan şəxslərin, Azərbaycandakı əlilliyi olan şəxslərin ehtiyaclarına real uyğun olan inklüziv təhsil deyək ki, proqramları həyata keçirə bilərlər. Bugün əlilliyi olan şəxslərin işlə təmin oluna bilməməsinin səbəblərindən biri də sırf bacarıqlarla bağlı olan səbəbdir. İşə götürənlərin qoyduğu tələbləri əlilliyi olan namizədlər, iş namizədləri sadəcə olaraq qarşılaya bilmirlər. Ona görə də işə götürənlər digər namizədlərlə gedirlər. Əlilliyi olan şəxslər ilk növbədə ölkədə normal təhsil ala bilmirlər və normal peşə bacarıqlarına yiyələnə bilmirlər. Ona görə də artıq böyüyəndə, yetkin yaşa çatanda onlarda həmən bu işlə təmin olmaqla bağlı tələblərə uyğun olmurlar. Buna görə də işlə təmin oluna bilmirlər. Bu əlilliyi olan şəxslərin özündən gələn bir problem deyil. Və bu gün ölkədə inklüziv təhsillə bağlı, inklüziv peşə təhsili ilə bağlı proqramlar olsa və icra edilsə, bu yenə əlilliyi olan şəxslərin bacarıqlarını artıracaq ki, onlar digər müxtəlif yerlərdə işlə təmin oluna bilər. Həmçinin əlilliyi olan şəxslərin işlə təmin olmasından bağlı fəaliyyətlərin monitorinqinin olmaması və ümumiyyətlə Nazirlər Kabinetinin qəbul elədiyi bu qaydaya əsasən əlilliyi olan şəxslərin hüquqlarının pozuntuları ilə bağlı ölkədə monitorinqin keçirilməməsi, onun hesabatlarının ictimaiyyətlə paylaşılmaması bu problemi biraz da qabardan amillərdən biridir. Bugün əlilliyi olan şəxslərin problemləri çox yerdə pozulur və bunun pozulmasının qarşısını almaq üçün müəyyən dövlət qurumları var, insanlar işləyirlər, amma onların gördüyü iş effektiv deyil və nəticələri də ortada deyil. 3 ildir ki, deyək ki, monitorinqlə bağlı qanun qəbul olunub, amma bu monitorinqin nəticələri, necə olması, harda olması, hansı, məsələn, elə kvota sisteminin pozulması ilə bağlı, əlilliyi olan şəxsləri işə götürməməklə bağlı arasında 1500 manatdan başlayaraq cərimələr tətbiq olunur. Bu nə qədər adama tətbiq olunub, hansı işə götürənlərə tətbiq olunub, bu hesabatlar paylaşılmır və böyük ehtimalla ümumiyyətlə bu cərimələr də heç vaxt tətbiq olunmur. Hansı ki, yenə də problemi yaradan səbəblərdən biridir. Son məsələ əlilliyi olan şəxslər, deyək ki, bu təqaüdlər üçün və ya hansısa bir müxtəlif səbəblər üçün qeydiyyata alınanda onların əmək qabiliyyətinə uyğun olmadığı yazılır. Hansı ki, əlilliyi olan şəxslərin hüquqlarının pozuntusudur. Çünki insanın əlilli olması o da həmin dəqiqə əmək qabiliyyətli olmaması demək deyil. Və bunun nəticəsində əlilliyi olan şəxslər başqa yerlərə müraciət edəndə görürlər ki, onların əmək qabiliyyətli olmadığı yazılıb. Buna görə də onların işə götürmürlər
Həmçinin də başqa sahələrdə, məsələn, bankdan kredit götürmək istəyəndə, bəlkə öz biznesini başlatmaq üçün kredit götürmək istəyə bilər, hansısa bir səbəbdən müraciət edə bilər kredit üçün, həmin kreditlər də onlara verilmir. Yəni sırf bu işsizliklə bağlı yaranan problemlər və qanunvericilikdə olan boşluqlar, keçmiş vaxtdan gələn bugünün reallıqlarını, tələblərini ödəyə bilməyən qanunlar bir çox müxtəlif sahələrdə əlilliyi olan şəxslərə təsir edir. Bunun monitorinqi aparılmalıdır, aparılmır. Buna görə də əlilliyi olan şəxslər hal-hazırda qeyd elədiyim kimi daha aşağı maddi imkanlarla yaşamağa məcbur olurlar, hökumətin verdiyi pensiyalara möhtac qalmağa məcbur olurlar. Hansı ki, əlilliyi olan şəxslərin işlə təmin olunması bu problemi aradan qaldıra bilər. Ümumiyyətlə təqaüdlərin verilməsinin əsas səbəbi, əsas məqsədi belə deyim, əlilliyi olan şəxslərin bütün xərclərini qarşılamaq olmalı deyil. Hökumət onlar üçün normal iş imkanları yaratmalıdır, qanunvericiliyi uyğun şəkildə dəyişdirilməlidir ki, əlilliyi olan şəxslər də işləyib cəmiyyətə, iqtisadiyyata öz töhfələrini verib öz gəlirlərini təmin edə bilsinlər. Əlilliyi olan şəxslərin işsizliklə bağlı problemlərinin həll eləmək və həmin bu qanunvericilikdə olan boşluqları doldurmaq üçün biz bu cürə bir siyasət sənədi hazırlamışıq həmkarlarımızla. Və burada biz qeyd edirik ki, həmin bu boşluqlar necə doldurula bilər. Məsələn, burada maliyyə subsidiyalarının verilməsi, işə götürənlərə maliyyə dəstəyinin göstərilməsi kimi bir punkt var. Bu o deməkdir ki, bugün Azərbaycanda əlilliyi olan şəxslərin işə götürülməsinə bağlı xərclər sahibkarların üstündədir. Amma digər ölkələrdə, daha inklüziv ölkələrdə dövlət məhz bu cür məsələlərə dəstək olur ki, daha çox əlilliyi olan şəxsləri işə götürsünlər. İlk növbədə onlar müəyyən subsidiyalarla işə götürülən əlilliyi olan şəxslərin, həmin bu kvotalara uyğun işə götürülən əlilliyi olan şəxslərin ilkin bir müddət ya maaşlarının tamamını, ya müəyyən hissəsini ödəyirlər ki, işə götürənlər həvəsli olsun, bu əlilliyi olan şəxsi işlə təmin eləsin və onları hansısa bir vergilərdən azad edirlər. Kvotadan daha çox əlilliyi olan şəxs işə götürən sahibkarlara müəyyən qrantlar verirlər və bu qrantları kvotadan az əlilliyi olan şəxsi işə götürən təşkilatlara verdiyi cərimələrdən götürüb verirlər. Və bu da insanları, işə götürənləri həvəsləndirir ki, əlilliyi olan şəxsləri işlə təmin eləsinlər və öz hansısa burada bu vergi güzəştlərindən, digər maliyyə imkanlarından istifadə edə bilsinlər. Həmçinin kvota sistemi də Azərbaycanda müəyyən boşluqları var. Onlar da digər ölkələrin praktikasına uyğun düzəldə bilər. Çünki kvota sistemi dünyada artıq 100 ilə yaxındır ki, tətbiq olunan bir sistemdir. Sırf əlilliyi olan şəxslərin işlə götürülməsi üçün ilk dəfə 1-ci Dünya müharibəsindən sonra Avropa ölkələrində müharibə veteranlarının işə götürülməsi ilə bağlı tətbiq olunub. Sonra 2-ci Dünya müharibəsindən sonra eyni səbəbdən biraz da çox yayılıb və bu gün 2005-ci ildən, hələ 2005-ci ildən etibarən Azərbaycanda bu əlilliyi olan şəxslərin işə götürülməsinə bağlı tətbiq olunur. Amma yenə burada da boşluqlar var. Ən vacibi dövlət müəssisələrinə də bu kvotalar tətbiq olunmalıdır və əlilliyi olan şəxslər hər şeydən əvvəl dövlət müəssisələrində işləyə bilməlidirlər ki, sonradan bu ilə məşğul olan qurumlar gedib sahibkarlardan tələb edə bilsinlər ki, əlilliyi olan şəxslər orada işlə götürsünlər.